Kiyev'de Ukrayna Azərbaycanlıları Radasının baş qərargahında Ukrayna Ali Radasının millət vəkilləri Ukraynada fəaliyyət göstərən Azərbaycan diasporunun liderləri ilə görüşüb. Görüşdə 2020-ci ildə Azərbaycan-Ukrayna münasibətlərinin dinamikası müzakirə olunub. Ukrayna Ali Radasının millət vəkili, Avropa Şurası Parlament Assambleyasının vitse-prezidenti Aleksandr Mereşkonun sözlərinə görə, İki dövlət arasında olan münasibətlər 2020-ci ildə sürətlə inkişaf edib. Отношения между Азербайджаном и Украиной всегда были теплыми, дружественными. Мы всегда поддерживали друг друга, в том числе на международных площадках. Азербайджан və Украина арасында hər zaman isti, dostluq münasibətləri olub. Biz hər zaman bir-birimizi beynəlxalq arenalarda dəstəkləmişik. Biz dövlətlərimizin ərazi bütövlüyü və suverenliyini tanımışıq və bu çox vacibdir. 2020-ci ildə isə mənim fikrimcə bizim münasibətlər yeni keyfiyyət səviyyəsinə çatdı. Ukraynanın milli təhlükəsizlik strategiyasında Azərbaycan rəsmi olaraq strateji tərəfdaş kimi yer aldı. Belə statusda olan cəmi 6 dövlət var ki, onların arasında da Azərbaycan və Türkiyə var. Bu, bizim münasibətlərimizin yeni keyfiyyətindən xəbər verir. Mən əminəm ki, bu fakt münasibətlərimizin bundan sonraki inkişafına yeni dinamizm və stimul verəcək. Ona görə də münasibətlərimizin inkişafına çox optimist baxıram. İnanıram ki, yeni ildə də münasibətlərimizdə irəliləyişlər olacaq. Biz səbirsizliklə Azərbaycan prezidenti İlham Əliyevin Ukraynaya rəsmi səfərini gözləyirik. Мы ждём официальный визит президента Азербайджана Ильхама Алиева. Мы ждём с нетерпением. Görüşdə Azərbaycan Respublikasının diasporla iş üzrə Dövlət Komitəsinin sədri Fuad Muradov da video konfrans formatında iştirak edərək Ukraynalı millət vəkillərinə Azərbaycana vətən müharibəsi zamanı mənəvi dəstək olduqlarına görə minnətdarlığını bildirib. Görüş iştirakçıları isə əsl dostluğun çətin gündə bilindiyini vurğuladı. 2020-ci il bizim münasibətlərimizi yoxlamaq üçün sınaq ilə oldu. Şən günlərdə masa arxasında bir-birini təbrik etmək çox asandır. Əsl dostluq isə çətin gündə bilinir. Mənim fikrimcə, Ukrayna Azərbaycanı dəstəkləyərək dövlətlər arası münasibətlərdə əsl dost olduğunu sübut etdi. Necə ki, Azərbaycan hər zaman Ukraynaya dəstək olur. Parlament diplomatiyasının inkişafı üçün zərri adımlar atılmışdır və bundan sonra da yaxın zamanda parlament nümayəndələri ilə bir çox layihələrimiz var, onları həyata keçirəcəyik. Ukrayna-Azərbaycan münasibətlərinin inkişafı hal-hazırda çox vacib məsələlərdəndir. Çünki qeyd olunduğu kimi Azərbaycanın haqq müharibəsində, haqq mübarizəsində kimin kim olduğu çox gözəl bilindi. Ukrayna rəsmi səviyyədə Azərbaycanın haqq səsini dəstəkləyən bir ölkə oldu. Həm rəhbərlik səviyyəsində, həm ümumiyyətcə Ukrayna xalqının Azərbaycana olan rəğbətini və dəstəyini qeyd etmək lazımdır. Ukraynalı millət vəkilləri Ukraynada yaşayan azərbaycanlı rəssamların vətən müharibəsinə həsr edilmiş rəsm əsərləri ilə də tanış oldular.